Yeni sayğacların alınması nə ilə əsaslandırılır? Yenə də bu izah olunur. Bütün məlumatlar açıq olmalıdır. Gülməlidir ki, elan edir açıq qapı. Birincisi, jurnalistləri dəvət edilir və elan edir açıq qapı. Belə jurnalistlər onun üstə açıq olmalıdır. Qaz alışı necə baş verir də? Sokar, Dövlət Neft Şirkəti, Aznef şəklində və digər. Satır bu qazı Azərkontrakt Səhmdar Cəmiyyətinə. Azərkontrakt Səhmdar Cəmiyyəti artıq bu qazı satır istehlakçılara. İstehlakçılara deyəndə ya Azərqaza, ya Azərenerji, elektrik enerji istehsalı, Azərenerji məşğuldur və ya Azərqaza satır. Azərqaz da artıq o zamandan sonra bizə bunu satır. 2021-ci ildən bəri bu sistem işə düşdü. Qaza görə ödənişlərin bir hissəsi ortada vasitəçi götürür. Yəni, qabaqlar belə deyək də, Azərqaz özü qazı əldə edirdi. Azərqaz belə deyək, Dövlət Neft Şirkətinin tərkib hissəsindədir. Özü də Azneftdən qazı əldə edirdi. O qazın da bir hissəsi pulsuz Azərbaycana verilirdi BP və digərlər tərəfindən. Bir hissəsi isə Azərbaycanın özü hasil edildi. Və bu qazı 75 manat əldə edildi. 2021-ci ildən elə bir vəziyyət yarandı ki, bu qazı artıq birbaşa oradan yox, vasitəsi. Nəticə etibə bahalaşdı. Artıq baha almağa başladı. Yəni, belə deyək, qabaqlar 75 manat alırdı özü birbaşa, indi ortada bir vasitəçi çıxdı, o 110 manat almağa başladı. Yəni, qabaqlar o bizə satırdı, belə deyək, 110 manata, şərti olaraq deyə bilərdi. Ortalama qiymət hardasa 110 manat idi. Bizə satırdı, indi o özü 110 manat almağa başladı. Yəni, çox belə bir absurd vəziyyət yarandı və təəssüflər olsun ki, heç kimə izah olmur nəyə görə bu vasitəçi yarandı. Hesabatlığa gəldikdə, bu qurumlar, yəni ortada qalan bu bütün 3 qurum, birincisi çox da belə geniş hesabatlı qurumlar deyil. Normalda, məsələn, nə ibarət ki, bu 3 struktur, Dövlət Neft Şirkəti, özü, Aznef şəklində, Azərkontrakt, Azərqaz, heç biri, ümumiyyətlə, belə deyək, satnamalarını belə açıqlamalar. Dəyə doğrusu, açıqlayırlar bəzən. Amma açıqlama elə bir ki, kiminsə keyfindən asılıdır, belə deyək. Son zamanlar bütün müsahibələrdə Azərqazın rəhbərliyi daimi olaraq qeyd edir ki, bizim öhdəliklərimiz var. Bundan əvvəl də öhdəliklər var idi. Sadəcə ondan əvvəl öhdəliklər edib ki, Dövlət Neft Şirkətinin daxilində idi deyə özləri həll edirdilər də bir-birlərinin arasında. İndi artıq daxilində deyil, yəni üçüncü şəxs heç birinin strukturuna daxil deyil, ümumiyyətlə kənardan gələn şirkətdir. Və indi o qədər daimi olaraq öhdəliklər və nəticə etibarı əgər yazılsa, 2021-ci ildə onlar öz işlərini azaltdılar. Yəni, dedilər ki, bizim öhdəliklərimiz var və biz bu qazlaşdırma işinin sürətini azaldırıq. 2022-də də yenə də eyni məsələ, yəni nəyəsə görə baş verdi. Yəni, nəticə etibarı Azərqaz faktiki elə şirkətə çevrildi ki, o elə bir ki, yalnız qaza görə ödənişləri yığan şirkətdir. Başqa heç bir şey eləmir ki, ciddi sürətdə. Mən yalnız özüm müraciət etdikdə onlar mənə hansı məlumat verə bilər. Amma bu bütün məlumatlar açıq olmalıdır. Biz başa düşməliyik nədir? Planlar barədə bilməliyik. Biz bilməliyik, misal üçün, sayğacı dəyişdirməsi. Misal üçün, mən yaşadığım binada çıxarsa, bir qonşuda bir sayğacı, başqa qonşuda başqa sayğacı. Hansı əsas qəbul eləyirlər? Heç kim izah etmir bu. Bu planlar nəyin əsasında qurulur? Yenə də heç kim. Yeni sayğacların alınması nə ilə əsaslandırılır? Yenə də bu izah olunur. Gülməlidir ki, elan edir açıq qapı. Birincisi, jurnalistləri dəvət edilir və elan edir açıq qapı. Belə jurnalistlər onun üstə açıq olmalıdır. Yəni, orada nəsə dövlət sirri təşkil edən məlumatlar yoxdur Azərqazda. O, ümumiyyətlə, həmişə açıq olmalıdır və bu, hər bir dövlət qurumunun, dövlət şirkətinin borcudur və nəzərə alıqsa, onlar təbii insan artıqarsa, onlar ümumiyyətlə, hər şeydə açıq olmalıdırlar, şəffaf olmalıdırlar. Açıq qapı elan edirlərsə, deməlidir, bütün məlumatlarına çox asanlıqla paylaşa bilərlər. Bunun üçün çox rahat bir portal yarada bilərdilər öz saytlarında, hansından ki, bütün məlumatları əldə etmək olardı. Amma onlar bunu etmirlər, 21-ci əsrdə yaşayırlar, elektron şəkildə də göndərə bilərlər şəxsən, sənə görüşürlər, tələb yoxdur. Yəni, şirkətin sədri gəlir ki, nəsə görüşür, insanlar qəbul edir, bu ola bilərdi. 80-ci illərdə, 70-ci illərdə, amma indi artıq problem yoxdur bunda şikayət edilmək. Amma onlar bundan nəsə PR aksiya keçirmək istəyirlər, yəni nə keçirmək istəyirlər. Amma reallıqda bu effektiv deyil. Və nə qədər hesabatı olsa, o qədər biz problemləri müəyyən edə bilərik. Yəni. Başa düşə bilərik ki, nəyə görə eyni Azərqaz qazlaşdırmır o qədər bölgəni. Sosial göstəricilər də yeri gəlmişkən, birbaşa göstərir ki, əhalinin nə qədər hissəsi qaza görə daha yüksək ödəniş edir. Yəni, xüsusi olaraq bu tariflər dəyişəndən sonra bu əhalinin payı 2 dəfə artdı. Azərqaz hələ də rəsmi belə rəqəm demir ki, nə qədər kəndi qazlaşdırmayıb. Onlar hətta onu oturub hesablaya bilməyiblər. Hansı kəndlər qazlaşdıracaq, hansıları yox. Yalnız təxmini rəqəmlər 200, 400, 500 belə rəqəmlər çıxır. Təxmini, dəqiq rəqəm, əgər planlarınız varsa, sizə dəqiq rəqəm olmalıdır. Hara gedəcəksiniz? Sayğacılar dəyişir, dəqiq rəqəm olmalıdır. Sayğacılar nə qədər dəyişir, kimi dəyişici və s. Yəni, bu hər şey belə çox məhduddur, məlumatlar verilmir deyə. Və dediyim kimi, mən bilmirəm, dəyərə nə təsir edir.
Yəni mən deyə bilmərəm ki, sayğacı ədalətli qiymətə alır. Mən ümumiyyətlə bilmirəm neçəyə alır. Ən problemi odur. Mən neçəyə alıram və nə qədər alıram? Mən onu bilmirəm. Və onu bilməliyəm. Yəni ictimai nəzarət olmalıdır. Bəlkə onlar ümumiyyətlə şişirdilər qiyməti orada. Bəlkə bizə bəyan edirlər ki, bizim vəsaitimiz çatmır. Bəlkə o vəsaiti həddindən artıq çox xərc edirlər nəinki lazımdır.